Ay adı güzel Fatıma Gülü Hazreti Bibi Ya Rahimata Salli ala Muhammed Bali. Hemçinin de dönenlerde İmam Musa-i Kazım aleyhissalatu vesselamın viladetiydi. Elə bu günleri de bəhsimizi yani intizar bəhsidir. Mehdeviyyət bəhsidir. İmam Musa-i Kazım aleyhissalatu vesselam ki Mehdeviyyət haqqında göstərişlər veribdi. Mehdeviyyətin mahiyyəti, Mehdeviyyətin xüsusiyyəti və İmam aleyhissalatu vesselamın zuhuru haqqında İmam Musa-i Kazım'dan, başqa imamlarımızdan da həmçinin İmam Musa-i Kazım'dan bizə gəlib çatan hədislər vardı. İnşallah o haqda söhbət eləyərik. İmam Musa-i Kazım aleyhissalatu vesselamın özü, pak balaları, yarı ənsari, aşıqları, mühibbiləri, cəmiyyən səlamətçilikləri xatirinə İmamın özünün pak və mütəhər ruhunun bizlərə duası olması xatirinə salavat zikr edir. Allahumma salli ala Muhammed wa ali Muhammed. Bəli, deyir, gəldilər İmam Musa-i Kazım ağanın yanına Qur'an-ı Kerimin ayəsini sual elədilər. Dedilər, Yəbnə Rəsulillah, Qul əraaytum in əsbəhə ma'ukum ghawran fəmən yətiyəkum bima'in ma'in. Bu ayəni bizim üçün təfsir eləcənən İmam Musa-i Kazım aleyhisselamdan dedilər ki, bu ayəni bizim üçün təfsir eləcənən İmam buyurdu, İza fəqəttum imaməkum. Deyir, elə ki imamınızı itirdiniz. İmam deyir, bu ayənin təfsiri, təvili bundan ibarətdir ki, elə ki öz imamınızı itirdiniz, Fələm tərəvhu və onu görməyəcəksiniz. Yəni, itirən vaxtı imamı görməyəcəksiniz. İmamı ki görmədiniz, onda neynəyəcəksiniz? Sual verir imam. Ayə buyurur ki, Qul ərəaytum in əsbəhə ma'ukum qavran. Gördünüz ki, Allah subhanahu və teala sizin suyuvuzu necür qavr yetiştirdi. Fəmən yətiyəkum bima'in ma'in. Kimdir ki sizi su ki həyatdır? Kimdir ki sizə su ilə kömək eləyən, həyat verən, sizi həyatınıza idamə verən? Yəni imamdan soruşurlar ki Allah Teala bu ayənin məğzində, mənasında bizə nə demək istəyir? Bunu təvil eləginən. İmam deyir ki əslində su həyatından məqsəd İmam əleyhissalamdır ki, axirət zamanda siz imamınızı görməzsiniz, imamınızı əldən itirərsiniz, onda neynərsiniz? Yəni, onda siz həyatınızı necə idamə eləyərsiniz? İmamsız necə yaşamaq olar? İmamın şəriətindən kənar necə yaşamaq olar? İmamın şəriətinə əlün çatmadan necə yaşaya bilərsən? İmam olmadan necə şəriətə əməl eləyə bilərsən? Şəriətə əməl eləməsən necə Allaha bəndə olarsan? Allaha bəndə olmasa insan nəyə lazımdır? Bunu deyir. Ayənin təvili bundan ibarətdir ki, İza fəqəttum imaməkum. O zaman ki imamınızı itirdiniz, fələm tərəvhu və onu görməyən vaxtı fəmə təsnəunə. Onda neynərsiniz? Yəni imamı itirmək həyatın mahiyyətini itirməkdir. İmamı görməmək, imama yetişməmək, imamı tanımamaq, imama əl çatmamaq, bunların hamısı eyni şeydir. Bərabərdir həyatın mahiyyətini itirməkdən. İmamdır ki Allah subhanahu və teala imamın mübarək vücudu ilə həyatımıza bərəkət verir. İmamdır ki Allahın hüccətidir. Yəni Allah Teala yer üzərindəki nizam intizamına imamın mübarək vücudu ehtiramı xatirinə nəzər eləyər. Peyğəmbərlərin mübarək vücudu ehtiramına və peyğəmbərlərdən sonra da imamlar. Əvvəl peyğəmbərlər,
sonra da imamlar. İndi ki Hazreti Muhammed'den sonra peygamber gelmez. Hazreti Muhammed'in bila fesli vesisi, halifesi Ali ibn Abi Talib'di ve Ali ibn Abi Talib'in vilayetiyle insanlar Allah'a bende olurlar ve bu vilayet de imamet vilayeti 12 ilahi halifeden ibaretti. Hal hazırda İmam-ı Mehdi Eccelallahu Teala aleyhi ki bizim elimiz ona çatmır. Biz onu görmürük, biz ona öz sözümüzü deyə bilmirik və yaxud da çatdıra bilmirik hər hansı bir problemə görəsə. Ya Allah-u Teala onu bizim şərrimizdən qoruyur, Allah onu gözdən uzaq eləyib, yaxud da bizim imam tanımaqlığımız zəifdir, fərqi yoxdur, yəni səbəbini bilmirik. Səbəbini onu bilirik ki, hələ biz imamı görə bilmirik. Yəni Allah bizə layiq görmür ki, İmam Əleyhissalatu Vesselamla qarşı-qarşıya oturaq, imamla qarşı-qarşıya məsələmizi alaq. Səbəblər çoxdur, səbəbləri araşdırmırıq. Amma Allah ki, imamı bizdən uzaq saxlayıbdı, imamı bizdən uzaq eləyibdi, bizim günahlarımız ucbatından müsəlmanlar imamları, imaməti qorumaq iqtidarında olmadıqlarına görə, ayənin də təfsiri, təvili belədir ki, İmam Musa-i Kazım deyir ki, onda siz nə edirsiniz? O zamanda siz nə edirsiniz? Dadınız hara gedər? Görürsən ki, müsəlmanlara necə haqsızlıq olunur? Əgər bir nəfər bir cinayət eləyibsə və cinayəti bütün ölkədə əks-səda salırsa, ona 3 il iş verirlər. 3 il məhkəmə onu azadlıqdan məhkum eləyir. Amma bir nəfər, mümin, müsəlman, islamçı, yəni bacardığı qədər İslam şəriyyətinə, İslam dininə, İslam adabına, İslam əhkamına, bacardığı qədər, hər öz mərifəti qədər Allaha bəndəsilik eləyir. Durur, deyir ki, üzdən İraqlar gərək bu ölkəyə gəlməsin. Onu ölkənin professoru da dedi, üzdən İraqlar gərək bu ölkəyə gəlməsin. Onu ölkənin ziyalıları da dedi, ağıllıları da dedi. Fəqət və fəqət bu dindarların, bu möminlərin, bu mütədəyyinlərin günahı budur, 11 il iş verirlər buna. Ha, İmam Musa-i Kazım əleyhissalatu vesselam 1300 il bundan qabaq deyir ki, o zaman ki sizin əliniz imamətə çatmaz, imamı görməzsiniz, neynərsiniz, sizin halınız nə olar? Yəni, heç kəs yanmaz sizin halınıza. Əksinə, çalışarlar ki, sizə zülm eləyələr, çalışarlar ki, sizə əziyyət eləyələr, çalışarlar ki, sizi təhqirlərə, təqiblərə, işgəncələrə, töhmətlərə, əllərindən nə gəldi sizə qarşı eləyələr. Bu bir həqiqətdir, bu bir yeganə bir varlıqdır ki, görürük, bunu hiss eləyirik, bunu duyuruq, amma yenə də müsəlmanlar, müminlər, dindarlar vəhdət eləmir. Vəhdət eləmir heç, əksinə ixtilaf salır. İndi bu ixtilaf salan müsəlmanı, ixtilaf salan mümini, mötərzə arası mümin, dırnaq arası mümin, çün mümin iman getirən ixtilaf salmaz. Bunu biz Muaviyyənin adamı deyək, yoxsa Əlinin adamı deyək. Əlinin cərgəsində duran ixtilaf salar, ya Muaviyyənin cərgəsində salan ixtilaf salar. Odur ki, İmaməti düzgün tanımaq lazımdır. İmamətə düzgün bağlı olmaq lazımdır. Yəni, heç kəs özündən heç hansı bir söz çıxartıb müsəlmanları təhrif etməməlidir. Özündən söz çıxartan özün rüsva eləyir. Özündən söz çıxartan öz imansızlığın aşkar eləyir. Amma imamət, İmam əleyhissalatu vəssalamlar, Əli əleyhissalamın haqqında ayə nazil olub, Hazret Peyğəmbərə buyururlar ki, وَاَعْتَسِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا Allah-u Teala Quranda buyurur ki, hamınız Allah ipindən yapışın və heç vaxt dağılmayın. Və la təfərraqu. Ya Resulallah, bu ayənin məğzi məhdəvası nədir? Bir o Əlidir. Ya Əli. اَنْتَ حَبْلِ اللّٰهِ الْمَتِينَ Ya Əli, sən Allahın mühkəm ipisən, qırılmaz ipisən. Əliçi gərək böhtançı olmasın, əliçi gərək ixtilafçı olmasın. Əliçi, böhtançı, ixtilafçı, töhmətçi olanda, onda müsəlmanlara da bu cürlə zülm eləyərlər. Onda müsəlmanları da 11 il, 10 il, 15 il getirərlər, iş verərlər. Həmən o biçiz, yararsız,
hayküçi, təfriqəçi, ixtilafçı güruhun uzbatından olar yani bu işdə. Təfriqə salanların uzbatından olar yani bu işdə. Yani ne kadar ki onlara zulm eləyənlərin günahı varsa bu işdə, müsəlmanların arasında təfriqə salıb, bu cür insanların məhkəmələrdə uzun illər həbsdə qalmağına səbəb olanların da günahı o qədərdir. İxtilaf salanların da günahı o qədərdir. Axirət zamanda bu hallar çox olar. Adam gərək ağlı ilə, məntiqi ilə Allaha bəndə olmağa çalışan. Adam gərək Allah subhanahu və teala ki, hər bir insanı vicdan deyilən bir meyarın üstündə xəlq eləyibdir, yaradıbdir. Allah heç kəsi vicdansız yaratmayıbdir. Əgər Allah birini vicdanlı, birini vicdansız yaratsa, qiyamətin günündə əstəğfirullah olsun, Allahın ədalətinə ihanət olunar. Allah subhandır. Yəni nə? Subhanallah. Pak və mütəhhərdir Allah. Hər bir çatışmamazlıq, nöqsan, hətta ən gözəl təriflər belə Allaha layiqdir. Ən gözəl təriflərdən belə Allah pakdır. Allahın tərifi öz zatına aiddir, özünə məxsusdur. Allah özü özünü tərif eləyə bilər. O tərif də bundan ibarətdir. Subhanallah. Pakdır o Allah. Da bu paklıq ibarə özü də Allahın zatına dəlalət eləyən ibarətdir. Allahın varlığına dəlalət eləyən ibarədir. Və bu ibarə heç bir sözlə, heç bir təriflə, heç bir izahla izah olunmur, açılmır. Bu ibarə heç bir təriflə genişlənmir. Həmən o pak olan Allah, həmən o həqiqəti var olan və tamam gözəl sifətləri öz zatında təcəlla eləyən Allah insanı vicdanlı yaradıbdır. Nə üçün vicdanlı yaradıbdır? İnsan öz vicdanının içərisindən gələn səsə qulaq asmalıdır ki, aya mən yalan danışıram axı. Mən görürəm ki, yalan danışıram. Yalanla din təbliğ eləmək olmaz. Riyakarlıqla din təbliğ eləmək olmaz. Münafiqliklə din təbliğ eləmək olmaz. Dəstəbazlıqla din təbliğ eləmək olmaz. Təfriqə salmaqla din təbliğ eləmək olmaz. Bunu insanın içindən gələn vicdan deyir. Paxıllıqla, həsədlə İslamçı olmaq olmaz. Yalandan insanların zehnini qarışdırmaqla İslamçı olmaq olmaz. Bunu insanın vicdanı deyir. Amma nəfs nə deyir? Deyir, yox, sən gərək öz hədəflərvə çatasan. Sən öz hədəflərvə çatmaqdan ötəri bir para işləri qurban verməlisən. Hətta vicdanı da qurban verməlisən. Nəfs insandan bunu tələb eləyir. O dünənki söhbətdəki İmam Musey Kazım öz əmsi oğlu ilə söhbət eləyirdi. Kim satdı İmam Musey Kazımı? Öz əmsi oğlu. Nə Afrikanlı satmadı, nə Avropalı satmadı, nə Yahudi satmadı, nə Xristiyan satmadı. Öz əmsi oğlu. Öz əmsi oğluna dedi ki, gedib Harunun yanında məni çuğullama ya. Dedi, əmmi oğlu, sən nə deyirsən? Haşa, mən heç bunu eləyərəm. Mən bunu eləmərəm. Amma vicdanı nəfsinə məğlub olmuşdu. Gəldi Harun Ər-Rəşidə dedi ki, bilmirəm bu ölkənin, bu vilayətin sahibi sənsən, yoxsa əmmi oğlu Musey Kazımdır. Dedi, niyə? Nə olub ki? Dedi, nə olacaq ki? Dünyanın bütün müsəlmanlarını başına toplayır, sənin əleyhi və iş görməkdən ötürü. Ən böyük adam satmaqdır bu. Özdə kimi satır? İmam Musey Kazımı satır. Neçəyə satır? Çox ucuz. Amma əliçi gərək belə olmasın. Əli və əliçi. Əliçi nə deməkdir? Yəni, özünü Əli İbnə Əbi Talibin həyatına bənzədən, oxşadan. Əli kimdir? Allah-u Teala Əlinin qiymətini, satdıq qiymətini Quranda göstərib. Əli də özünü satdı. Bir dəfə qoydu Əli əleyhissalam özünü bazara, satdı. Amma nəyə satdı? Dedi, Allahın razılığına satıram özümü. Və minən nasi mən yəşri nəfsə ubtiqai bi mərdatillah. Haçan satdı özünü İmam Əli? Həzrət Peyğəmbər Məkkədən Mədinəyə hicrət eləyirdi. Dedi, bir nəfər kişi lazımdır ki, mənim yerimdə yatsın.
Ya Ali, gerek sen benim yerimde yatarsan. Yatarsan, dedi yatarım ya Resulallah, ama bir şartım var. Dedi nedir şartın? Dedi Allah bu işten razıdır ya yok. Dedi elbette Allah mene vahyedildi ki, ya Resulallah özün mislinde olan senin yerinde yatsın. Dedi ya Resulallah, Allah eğer bu işten razıdırsa, de beni maraqlandırmır, öldürerler beni, döyerler beni, saxlayarlar beni, ne olar maraqlandırmır. Dedi ya Ali, mütləq gelecekler ha, ola bilsin, çok büyük ihtimal ki seni öldürsünler. Demek ki, bizim anlayışla, Peygamberin yüzünden kesmedim, gittim yattım yerimle. Dedi yox ya Resulallah, eğer Allah bu işten razıdırsa, ben de ayrı heç ne fikirleşmirəm. Allah ayet nazil elədi. Sünni de yazır öz təfsirində bunu, Fəxri Razi, böyük sünni müfessiri, Əbazəri Ğəffaridən bu ayənin təfsirini izah edir, təfsir edir ki, Cənab-ı Cəbrail nazil oldu, dedi, bəxin, bəxin ləkə ya əmir əl-mümini. Allah sənin üçün ayet nazil elədi. Dedi, və minən nasi mən yəşri nəfsəhu btiqai bimərdatillah, vallahu raufun bil ibad. İnsanların içərisində elələri vardı ki, can satır, amma heç nəsəyə satmır, dünyaya satmır, dünya və onun içindəkilərə satmır, heç ahirətə də satmır, heç dünyayla ahirətə də satmır. Bir dənə deyir ki, Allah sən məndən razı ol, Allah özün de ki, mən səndən razıyam, bu sözü istəyirəm səndən eşidim, satıram özümü bu sözə. Allah sən məndən demedi cənnətə. Çünkü cennet özü Allah'ın razılığının karşısında hissattı. Dedi insanların içerisinde eleleri vardı ki canını Allah'ın razılığına satır. Ve Allah o bendelerine raufdi. Çok çok yakındı. Rauf yani hamından yakındı. Da bundan yakını yoktu Allah'a. Eli içi de gereği bu cür olsun. Nefsini satsın, pazara çıkarsın. Ama Allah'ın razılığı olan yerde. Day, nefsinin razı olduğu yerlerde yok. Təfriqə salmaqlıqda yok. İxtilaf salmaqlıqda yok. Günah salmaqlıqda yok. Ayrı seçkiliyi salmaqlıqda yok. Ora getmə, bura getmə, ora getsən günahdır. O təziyyəyə getmə, bu təziyyəyə getmə. Niyə? Çünkü sənin nəfsin istəmir bunu. Çünkü sənin nəfsin şeytanın girdabına tücar olubdur. Bundan əmələ gələn, bu fikirdən yaranan, bu sözdən yaranan bütün cəmiyyət gələr Nəhrəvan şeyhlərindən olar. Nəhrəvan şeyhləri kim idi? Dedilər ki, ya Əli, bir zamanlar sən bizə əmir əl-müminin idin. Amma indi biz səni əmir əl-müminin tanımaq istəmirik. Biz tanımaq istəmirik. Bir gün Əli əleyhissalam Nəhrəvan şeyhlərinə sual elədi. Nəhrəvan şeyhləri, yəni xavaricdə, yəni indiki vahhabilər. Bir gün Əli əleyhissalam Nəhrəvan şeyhlərinə sual elədi. Dedi siz ki, deyirsiniz, la hökmə illə lillah. Hökm Allaha məxsusdur. Mən də onu deyirəm. Sizinlə mənim aramızda ixtilaf nədir ki? Dedilər, sən gərək əmir əl-müminin olmayasan. Dedi, xub, mən olmayayım, bir başqası olsun da. Dedi, o başqası da ola bilməz. Ancaq Allah hökm eləyə bilər. Dedi, yaxşı, bu xumus, zəkat ki, yığırsınız cəmaatdan ha. Allah gəlib paylayacaq sizin aranızda. Bu insanlar ki, xumus, zəkat verir ha. Allah gəlib paylayacaq sizin aranızda. Yoxsa bir nəfər məmur olmalıdır. Dedi, o bir nəfər olmalıdır ki, o xumus, zəkat toplansın. Dedi, biz hökm Allaha məxsusdur ki. Biz siz deyirsiniz, la hökmə illə lillah. Hökm Allaha məxsusdur. Bəs necə olur xumus zəkat olanda bir nəfər məmur olur bu işlərə? Ya cəmaat namazında bir nəfər piş namaz lazımdır sizə ya yox? Dedi lazımdır. Dedi bəs la hökmə illə lillah. Bəs o bir nəfərin sizdən üstünlüyü nə oldu? Ya qəzavət məsələsində. Bir nəfərə hökm olunur ki, bu batildir, buna şallah vurmaq lazımdır, ya buna azad eləmək lazımdır. Lazımdır ya yox, dedi lazımdır. Dedi, bəs la hökmə illə lillah, hökm Allaha məxsusdur deyirsiniz. Hökm Allaha məxsusdur, o mənada ki, hökm eləyən Allah hökmü ilə hökm eləməlidir. Fətva verən Allah hökmü ilə fətva verməlidir. Amma xavariclər bunları qarışdırmışdılar. Çün Əli ibn Əbi Talibə nifrət eləyirdilər. Ona göre de
öz nəfslərinin isteği ilə bu ayəni yozurdular. Hətta nəfs vicdanı o qədər məqlub eləyər, yəni günahkarların vicdanı, o qədər məqlub eləyər, o qədər ilahi mərifətdən uzaqsalar ki, deyir, İmam Zamanı gözləyənlər axırda deyərlər ki, hələ İmam Zaman doğulmayıbdır. Yenə də İmam Musa Kazımdan hədis, deyir, imama sual eləyirlər ki, haçan İmam Zaman zuhur eləyər? İmam buyurur, sahibu hazəl əmr mən yəqulun nas ləm yulad ba'du. Deyir, İmam-ı Zaman o əsrdə, o zamanda zuhur eləyər ki, ta insanlar deyələr ki, hələ indiyə qədər doğulmayıbdı o. Hələ bundan bir yana doğulacaq. O qədər məyus olanlar, o qədər günaha aludə olanlar, o qədər fəsada aludə olanlar, o qədər İmam-ı Zamanın həqiqi mərifətindən uzaq düşərlər ki, da gözləməkdən yorularlar, usanarlar, deyərlər ki, bəlkə də heç anadan olmayıb. Və bir zamanlar bu fikir olara hakim olar ki, heç anadan olmayıbdır. Hələ İmam Zaman doğulmayıbdır. Hələ o fəsad, hələ o zaman qarşıdadır. Və belə olan halda, bu fitnələrin qarşısında, bu fəsadın, bu günahın qarşısında fəqət və fəqət bir damla şiə diyanar. Bir damla, bir ovuz şiə ki, həqiqətən İmam-ı Zamanı gözləyəndir. Həqiqətən İmam Zaman aşıqıdır. Milyonun içərisində 100 nəfər tapılsa böyük şeydir. Milyardın içərisində bir 1000 nəfər tapılsa böyük şeydir bu şiələr. Milyardın içərisində. Deyir, bir ovuz şiələrdir ki, onları İmam Musa Kazım əleyhissalatu vəssalam tərif eləyir. Özü də necə tərif eləyir? Allah Quranda tərif eləyib onları, radiyallahu anhum və radu anhum. Allah onlardan razıdır. O cürə ki, onlar Allahdan razıdırlar. O cürə ki, onların ağaları Əli ibn Əbi Talib canlarını Allahın razılığına satıblar. Onlar da İmam-ı Zamanı Allahın razılığı ilə gözləyərlər. Ya Allah haçan razı olsa o vaxt gələcək. Biz Allahın işinə qarışmırıq. Allah haçan məsləhət bilsə, o zaman İmam-ı Zaman zuhur eləyəcək. Amma mən İmam-ı Zamanı getirib gəlməkdən ötəri, yolunun üstündəki maniələri aradan qaldırmaqdan ötəri, bacardığım qədər zəhmət çəkməliyəm və bu zəhmətə borcluyam. O adamları İmam Musa Kazım tərif eləyir. İmam Musa Kazım əleyhissalatu vəssalam buyurur ki, Tuba li şiətina, xoş olsun o şiələrimizin halına. Hansı şiələrimizin? Nə gözəldir adamı imam tərif eləsin. Adamı Allah tərif eləsin. Təriflərin gözəlidir. Ondan, yəni həqiqətdir. İmamın, Peyğəmbərin, Allahın tərifi həqiqətdir. Və ədalətdir. Və rəhmətdir. İmam buyurur ki, Tuba li şiətina. Xoş olsun bizim şiələrimizin halına. Hansı şiələrimizin? Adı şiə təfriqə salanlar deyir, yox ha. Şiələrimizin, şiələrimiz də bunlardır. Əl-mütəməssikinə bihəblina fi qeybəti qaimina. Bizim qaimimizin, yəni Hüccət əleyhissalamın qeybəti vaxtında bizim vəhdət ipimizdən möhkəm yapışıb, heç vaxt ayrılmayan. Vəhtəsimu bihəblillah. Ki Allah Quranda əmr eləyib ki, hamımız Allahın ipindən yapışın və xoş olsun o şiələrin halına ki, qeybət devrində, İmam-ı Zamanın qeybət devrində vəhdət ipindən, həblillahdan, Allah ipindən möhkəm yapışa və heç zaman ayrılmaya. Əs-səbitinə ələ müvalatina, bizim dostluğumuzda sabit qədəm olar. Bizim qanunlarımızla dost olar. Və bizim ürfümüzlə, bizim mədəniyyətimizlə, bizim əxlaqımızla sabit qədəm olar, möhkəm olar. Yəni ondan əxlaqsız, günah, fitnə, fəsadi olan ictimai fəsadi əməllər ondan baş verməz. Səhv olar. Səhvsiz 14 müqəddəs məsum kimsədir. Səhvsiz peyğəmbərlərdir. Möminlərin də, mütədəyyinlərin də, ürəfaların səhvləri olur da. Ürəfanın da səhvi, ürəfa səhvi olar. Amma fəsad eləməz, fitnə salmaz, təfriqə salmaz, şiə təfriqə salmaz, şiə fəsad eləməz.
Muaviyyəçi fəsad eləyər. Nəhrəvan şeyxləri, xəvariclər fitnə salar. Amma şiə fitnə salmaz. Əs-sabitinə ələ müvalatina. Bizim dostluğumuzda, bizi sevməkdə sabit qədəm qalanlar heç zaman dəyişməz. Vəl bəraəti min ədaina. Bizim düşmənlərimizdən bəri olanlar, uzaq olanlar. Yəni bizim düşmənlərimizin fitnələri onlara əsər eləməz. Və bizim düşmənlərimizin etdiklərini onlar etməzlər. İslam düşmənləri nə edirlər? Quran yandırırlar. Qurana tohin edirlər. Hicaba tohin edirlər. Möminə tohin edirlər. Amma şiə nə Quran yandırmaz, nə fitnə salmaz, nə də şiə olan kəs möminə tohin eləməz. Mömini də tanımaq asan məsələ deyil. Əli əleyhissalam buyurur ki, İhtiramul mü'minu əfzəlu min ihtiramil kəbə. Möminin ehtiramı Kəbədən də hürmətlidir. Kəbənin ki başına insanlar ildə bir dəfə gedirlər, tavaf eləyirlər, dolanırlar. Mümin Kəbədən də hürmətlidir, Kəbədən də ehtiramlıdır. Möminə tohin eləmək olmaz, möminə əziyyət eləmək olmaz. Vəl bəraəti min ədaina. Amma düşmənlər möminə əziyyət eləyər. Bizim şiələrimiz bəri olanlar, uzaq olanlar bu işdən. Ulaikə minna. Bizim şiələrimiz bizlərdəndir, bizim kimi olanlar. Və nəhnu minhum. Və biz də onlardanıq. Gör, necə böyük tərifdir. Bizim şiələrimiz bizim kimi olar. Və biz də onlardan olarıq. Qadradu bina əimmətən. Bizimlə imamətə razı olarlar. Bizim imamətimizə, bizimlə razı olarlar. Şiə imamdan səhv-i nöqsan tutmaz. Şiə imamın məsələsini öz bildiyi kimi həll eləməz, təhlil eləməz. Öz həvayi nəfsindəki imamla imamı tərif eləməz. İmamı imam tanıyar, imamı alimlər tanıyar, üləmalar tanıyar, mərcəylər tanıyar, fəqihlər tanıyar, ariflər tanıyar. Və imaməti də onlar bir qətrə tanıyarlar. Ha, imamət dəryadan bir damla kimi. Onların mərifətləri imamətə, yəni hətta ariflərin bizlərdən, yəni adi şiədən söhbət getmir. Əgər şiə adına layiq görülsək. Adi mühibbidən söhbət getmir. Söhbət böyük ariflərdən, böyük alimlərdən ki, dəryadan bir qətlə. Allah rəhmət eləsin Füzulini. Deyir ki, miskin Füzuliyəm ki, sənə tutmuşam yüzüm. İmam Hüseyn ağayı deyir. Sən bir kəminə qətrə ki, ümmanə yetmişəm. Sən məni dəryanın bir damlası hesab eləcənəm. Ya Hüseyn, sən dəryasan. Mən də sənin dəryavun bir damlasıyam. Şiə bu cür olar. Miskin Füzuliyəm ki, sənə tutmuşam yüzüm. Muri mühəqqərəm ki, sərasimə çox gezib. Nagahı barigahı Süleymanə yetmişəm. Şiə bu cür nədir? İmam Musa-i Kazım da buyurur. Ulaikə minna, onlar bizdəndir və nəhnu minhum. Biz də onlardanıq. Heç ayrılıq olmaz bizim aramızda. Onlar özlərini bizim kimi apararlar. Özlərini aparmağı bizdən öyrənərlər. Ayrısından yox. Nəfs ki içərdən gəlir, deyir, buna bax ha. Bu kimdir ki? Bunu dərhal öldürərlər içlərində. Deyər İmam əleyhissalam razı deyil bu sözə. Niyə razı deyil imam? Çünki Quran deyir: "Veylun li kulli humazatin lumaza." Vay olsun o insanların halına ki, hətta göz qaşla qeybət eləyənlər. Hələ dil qalsın bir qırağa. Da imam bunu bilir ki, vay olsun nə deməkdir? O qiyamətin günündə, o ərəsat-ı məhşərdə, o qəbirdən ölülər qalxanda, bu vay olsunun vaylıq, vəhşəti onda bilincək. Şiələr belə eləməz. Ulaikə minna və nəhnu minhum. Onlar bizdəndir, biz də onlardanıq. Qədrədu bina əimmətən. Bizimlə imamətə razı olublar. Və radina bihim şiətən. Biz də onlara bizim şiəmiz olmaqlığa razılıq vermişik. Biz də demişik ki, bu bizim şiələrimiz bulardı. Necə onlar bizə imam kimi itaət eləyiblər, Allahın hüccəti kimi itaət eləyiblər. Bütün dini dəyərləri, mənəvi, əxlaqi, irfanı dəyərləri bizdən öyrəniblər. Biz də onlara şiə deyirik. Biz də deyirik ki, bax, biz
Şiəni sizin kimi görmək istəyirik. Fətuba ləhum. Xoş olsun onların halına. Gör imam nə qədər sevinir o Şiələrdən. Fətuba ləhum. Xoş olsun onların halına. Summa tuba ləhum. Sonra bir daha xoş olsun onların halına. Summa tuba ləhum. Və hum vallah məna fi dərəcatina yevməl qiyamə. Onlar and ola Allah'a ki, bizimle eyni derecededirler kıyametin gününde. Bundan böyle tarif yok. Ve hum, vallah, fi derecatina, fi yevmil kıyamet. And ola Allah'a ki, onlar insanlık iman derecesinde kıyametin gününde bizimle eyni derecede duracaklar. Yani bu da Allah'ın şiyelere teşekkürüdür. Şiə imam dərəcəsində ola bilməz ha. Amma Allah onun dərəcəsini uca eləyir. Getirir, saxlayır onu Əli ibn Əbi Talibin yanında, İmam Həsənin yanında, İmam Hüseynin yanında. Niyə? Çünki ədalətlidir. Çünki vicdanlıdır. Çünki öz nəfsinə zülm eləyibdir ki, nəfsi tuğyan eləməsin. Öz nəfsini zülm eləyibdən məqsəd, yəni nəfsini öldürübdir. Vicdanının səsinə qulaq asıbdır. Və heç vaxt müminə ehtiramsızlıq eləməyibdi, ixtilaf salmayıbdi, tohin eləməyibdi, təfriqə salmayıbdi, havai nəfsi ilə də danışmayıbdi. Bu cürə də Hüccət əleyhissalamı gözləyibdi. Bu halla Hüccət əleyhissalamı gözləyibdi. Ona zülm eləyiblər, onu zindana atıblar, ona təhqir eləyiblər, ona böhtan deyiblər. Nə gəldi, nə zülümlər, nə iftiralar istəsən, əqlə gələn və gəlməyən ona qarşı bütün bu fitnələr olunubdur. Amma o səbr eləyibdi, mübarizə aparıbdı, İmam-ı Zamanı gözləyibdi. İmam-ı Zamanın intizarının mahiyyəti budur. Məqam-ı Müəzzəmi rəhbərlikdən sual eləyirlər ki, Allahümə səllə alə Muhammed və ali Muhammed. Səbirdən məqsəd nədir ki, Allah-u Teala buyurur ki, İnnəllaha məəs-sabirin. Allah səbr eləyənlərləndir. Yəni səbr eləyənin adamı, dayısı, dostu, ordusu, silahı, pulu, varı, dövləti, vəzifəsi Allahdır. Deyir, Allah deyir ki, mən səbr eləyənlərin yanındayım. Demir səbr eləyənlər mənimləndir ya. Allah o qədər qiymət verir səbr eləyənə ki, deyir səbr eləyən mən səninləyəm. İnnəllaha məəs-sabirin. Allah səbr eləyənlərləndir. Sual eləyirlər ağaya ki, səbr eləyənlərdən məqsəd yəni nə? Otursun, gözləsin, deyir, yox. Müqavimətin ağrısına, acısına davam eləyib səbr eləsin. Müqaviməti davam elətdirsin. Və o müqavimətdən əmələ gələn, ona qarşı olunan ağrıya, acıya təhəmmül eləsin. Bu cür İmam-ı Zamanın intizarını çəksin. Allah bu səbr eləyənlərləndir. Allaha an verdirək öz izzəti cəlalına. Allah-u Teala bizi səbr eləyənlərlə dost və səbr eləyənlərlə bahəm eləsin inşallah. Və pərverdigar-ı aləm, bizi İslam yolunda, din yolunda səbirli və istiqamətli qərar versin inşallah. Pərverdigar-ı aləm, bizi zalimlərin şərrindən, fitnəsindən, fəsadından amanda saxlasın. Pərverdigar-ı aləm, bizi bağışlamamış dünyadan aparmasın. Pərverdigar-ı aləm, zindani olan qardaşlar ki, nahaq zindani olublar. Allah tezliklə onları səhih salamət evlərinə qaytarsın inşallah. Pərverdigar-ı aləm, onların bağlı qapılarını üzünə möcüzə-i ilahiyyə ilə açıq eləsin inşallah. Pərverdigar-ı aləm, onlara zülm eləyib, onlara sifarişlə hər hansı bir tohin eləyənləri, Allah hidayət, hidayət olmayanları, özlərini, öz əzizləri ilə Allah bəlaya mürtəkib eləsin inşallah. Pərverdigar-ı aləm, İmam Hüseyn ağanın özü, yarı ənsarın, ruhların bizdən razı və xoşnud eləsin. İmam-ı Zaman Əccəlallahu Teala əleyhin nazənin qəlbin cəmi şiələrindən razı və xoşnud eləsin. Pərverdigar-ı aləm, cəmi İmam Hüseyn aşıqlərini, əhl-i beyt mübəlliqlərini, zalimlərin şərrindən, fitnə fəsadından amanda saxlasın. Allah dualarımızı qəbul eləsin inşallah. Dualarımızın qəbulu xatirinə Peyğəmbər Ali, Peyğəmbərə Ali salavat zikr edir.